Son 2, 3, 4 Hey! Bişirer Dadlı məzər söhbətlərlə Hey! Kişilər Bu efir yalnız sizin üçün Hey! Kişilər Üzə çıxacaq sizin səhvlər Hey! Kişilər Hey! Bişirər Kişilər Bişirər Motor! Yeni il geldi beni geldi neçen yubar ile yeni il geldi yeni il geldi yeni geldi neçen yubar ile inşallah hediyeler ay her bir evde abi bizim baktığımızda bizim baktığımızda Yeni il eləyərdilər, indikilər kimi də öyle, indi söndürüblər bayramı. Bizim vaxtımızda, hələ bizim, bizim vaxtımız. İndi qulaq asda, hələ bizim evdə o televizorun... Trubkalı televizor. Hə, trubkalı çevirəni xarab idi. Atam vermişdi əlimi bir dənə kəlbətin, deyirdi belə çevir, belə çevir. Amma sizdən ancaq bir kanala baxardı, çünki sən ərinərdin gəb çevirməyə 100%. Ya o vaxtda arıq idi. Arıq idi. Hə, saat 7 olurdu, amma yığışırdıq. Niyə? Çevirirdi yeni il şənliyini, televiziyada başlayırdı. Həmişə kimi öz adət-ənənəsində, yəni belə deyək də, sadiq qalıb. Həqiqətən yadındadır düz işləyir. Çıxardırdılar Nərgiz xanımı. Nərgiz xanımı, maşallah, indi də maşallah. Nərgiz xanım. Bir də Rafiq bəy, bəli, çıxarırdılar, göstərdilər, orada da başlayırdılar. Hörmətli tamaşaçılar, yeni il şənliyimiz davam edir. Oxuyur Respublikanın xalq artisti, nə bilim Zeynəb xanım xanlarova, F.A, o indi təzədir, deyəni o vaxt o yox idi. Ya var, yana xoşlaqdır, mənim fayl ağayıdır, F.A duyurdu. Yoxdur sənətdə də artıq. Hə, dünyanın xoşbaxtı mənəm dünyada, hey! Belə bir yeri də var idi, adama ləzzət edirdi, yaxsa indi bir dənə Amma deyirəm, Cavi, sən hələ də qalmışsan, Sovet-Tuvali, sən hələ də qalmışsan, köhnə dövrlərdə. İndiki müasir dövrdür, müasir müğənlərimiz var, gözəl estrada, pop musiqilərimiz var, həqiqətən də hər gün qulaq asdığımız, əyləndiyimiz, şənləndiyimiz mahnılar var. Müasirlik də bəlli bir yerə qədər, valla. Yaxşırında, Hüseyində, bugün bayramda mən istəmirəm ki, deyinəsiniz, nəsə müzakirə edəsiniz. Bayramda imkan verin öz... Ana, imkan verin yox, siz mənə imkan verin. Bu, əlimdə düzətdiyim, bu paytar salatı stalişim var. Sən kişi qalmışsan, nəsən o vaxt. Yeni ilin adəti budur. Düzətməsəm, İnstagramda bir şəkil çəkdirəm. Mən salat yemirəm. Yaxşı, özümüzə gəlin, özümüzə gəlin. Mən bugün sizə biraz... Çox balaca bir az sürpriz eləmişəm. Aha, sürpriz. Deyinlə. Heç nə, mahnı öyrəndim. Həmsə adət olaraq olur. Yenə payız gəldi. Dekabrın son günü. O mahnını öyrəndim. Dekabrın son günü. O mahnını heç məhzəm. Əgər adət sənin adətindirsə, yay gəldi, məlik payız gəldi, qış gəldi, məlik payız gəldi. Bu dəfə tam fərqli bir şey eləmişəm. Bu dəfə biz öyrəşdiyimiz, sən həmişə qonaqlarımızı çağırırdın, ama bu dəfə mən sizdən xəbərsiz. Elə qonaq çağırmışam ki, siz yəni onu burada görüb dəli olacaq. Nəsə, inanmıram məlik, görək də, çağır qonağı da. Ada, indidən əlim ayağım nəsə. Siz bilirsiniz kimdir mənim qonağım? Kimdir? Kimdir? Yaxşı, mən gedim çağırım, gəlin, görüm nəsə. Belə marağa gətirdiyi. Buyurun, buyurun. Tamadalıq eləyir elə bir. Azərbaycan xalq artisti Faiq Ağayev. Xoş gəlmişsiniz, necəsiniz? Xoş gəlmişsiniz. Mən də elə bildim, yalandan tamadalıq eləyirik. Ay, belə qonaq, ay, iki alıram. Həmkarım da axı. Maşallah, maşallah. Təşəkkürlər. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Axırı ki, yəni. Qarşıdan gələn həm yeninizi təbrik edirəm, həm də ki, Dünya Azərbaycanlılarının həmrəylik günü münasibəti ilə hamımızı təbrik edirəm. Lider televiziyasının tamaşaçılarını da təbrik edirəm. Çox sağ olun. Bayıq da bildiyimiz kimi 2 gün öncə sizin doğum gününüz oldu. Bəli, hə. Sizi təbrik edir doğum gününün. Hər zaman belə gənc, enerjili, sevin, sevilin və bizi öz yeni mahnılarınızla sevindirin. Baş üstə. Teşekkür ederim. Mütləq şəkildə. Bu vaxtında desəydi ki, bizim F.A-mız gəlir 100%. Valla 100% tortumuzu alıb gətirəcəkdir. İndi sifariş elədik, gəlir. İyindən başa düşdüm, qoxusundan başa düşdüm ki, nəsə paytaxt salatı məsələsi var. Başqa nə? Yeni paytaxt salatısız necə üçün? Mümkün deyil. Mümkün deyil. Çalıqda, valla, mənim yeni illə bağlı iki asosiasiyam var. Bir,
portağalla narıngıdır. Bəli. Apelsin mandarin dediyiniz. Bəli. Bir de ki, paytaxt salatıdır. Yeni il günü ümumiyyətlə olsa maraqlı bir gündür. Yəni, hamının yaddaşında qalır. Bəs sizin üçün yeni il günü daha maraqlı, belə desə, yəni, ən gözəl keçirdiyiniz yeni il hansı olub? İlk əvvəl çaya görə teşəkkür. Çox sağ olun, buyurun. O ki, qaldı marağa, mən hər yeni ilim maraqlı keçir. Çünki həmişə səhnədə olub. Artıq 30 ildir ki, mən yeni ili yalnız və yalnız səhnədə. Bu necə hissdir ümumiyyətlə, daima səhnədə keçirmək? Yaxşı da etibardır. Cəmaat gəlir istirahətə, biz çıxış elədiyimiz məkanlara. İstirahət eləmək istəyir. Bilməm, televiziyalardan, uşaqlıqdan gördükləri yeni il havasını istəyirlər, əylənmək istəyirlər və əgər bunu təmin eləyə bilirəmsə, nə xoşmaq. Çox-çox yaxşı hissiyyətdir. Sən oxuyursan və növbəti ilin 31 dekabrında fikirləşir ki, yaxşı il oldu ya, ötəndə. Fahim qayb oxuyurdu, yəqin ona görə. Bəli, belə sözlər hətta deyilir. Doğrudan da gözəl bir hissdir. Sizin üçün də, tamaşaçılar üçün də. Fahim bəy, çox danışacaq, amma sizdən bəzi maraqlı sualları almamış, siz bizi bizdən bıraxmayacaq. Ümumiyyətlə, birinci olmaq, sevinmək, bu alın yazısıdır, yoxsa insanın öz bacarlığıdır? Əgər bacarıq olmasa, alın yazısı olmayacaq. Fərhasətsiz insana Allah Teala heç vaxt elə alın yazısı yazmaz. Bəlkə onu xar eləmək üçün yazar ki, hə, yaxşı, digər görüm, neyinirsən. Amma bacarıq, çalışqanlıq olmalıdır ki, o bəxtin naxşı da gözəl olsun, səni gətirsin, məşhurluğa, tanınmağa, ondan daha yüksəyi sevilməkdir. Çünki məşhurluq asan bir şeydir əslində, amma sevilmək çətindir. Ümumiyyətlə, zirvədə qalmaq çətindir. Zirvəyə qalxmaq nə qədər çətindirsə, adi bilmirəm, dağa dırmanmanı fikirəşəkdə. Oradan enməmək, orada qalmaq qat-qat çətindir. Çünki hər bir hərəkəti səni oradan belə aşağı dığırlatdıra bilər. O var. Deyirsiniz, bu məşhur olmaq asan işdir. Valla, adamlar tanıram, özlərini də ələh-vələ eləyirlər, hələ məşhur ola bilmirlər. Təbii ki, indi F.A olmaq da. Hər kişinin işi deyil, o baxışdan, hə, o şeydir, naxışdır, Allah talanın deyirdiyi naxışdır. Naxış və mən onu qeyd edərdim ki, sizin öz üzərinizdə işləməyiniz və çalışmağınızdan asılı mən elə fikirləşirəm. Təbii. Bax, misal üçün, hərəniz bir peşənin sahibisiniz də. Misal üçün, doktor yeni üslubları öyrənməsə, ya kurslarda oxuyan tələbələr üçün yeni bilgilər verilməsə və ya, misal üçün, biz elə köhnədən qalmış proqramla oxumanı öyrənsək, müğənniliyi öyrənsək, bir iş gəlməyəcək əlimizdən. Çünki olacaq peşəkar yox, peşəni icra eləyən. O başqa-başqa şeylərdir. Peşəkar yaxşıdır, o vaxt yaxşıdır ki, o yeniliyə can atır. Elə bu peşəkarlığına söhbət açılmışkən istəyirəm ki, yəni, bu mənim üçün çox böyük bir şeydir. İstəyərdim ki, gələcəkdə mən də belə bir anlarım olsun. 140-dan çox solo konsertlər. Onu artıq ötmüşəm, 180-də olub. Bəlkə də indi 200-ə yaxındır. Yəni, 200-dən çox solo konsertlər və 5 gün dayanmadan ifa etmək, yəni hər bir vokalist üçün mən bunu bilirəm ki, çox çətin məsələdir. Nəyin ki, səs baxımından, hətta bədən baxımından, bədənin formada olmalıdır ki, sən çıxıb insan qarşısında öz müsbət enerjisi həm ötürə bilərsən, həm yaxşı ifa edə bilərsən. Və bundan da görünür ki, siz keyfiyyət tərəfdarısınız. Yəni, keyfiyyətli iş olsun. Bəli. Və buna görə də elə sizi 100% F.A adlandırırlar məncə də. Bunu necə eləyib bacarmısınız? Yəni, bunlar həqiqətən də çox çətindir. Formanı saxlamaq. Formanı saxlamaqdan əlavə, yəni 5 gün dayanmadan konsert və bu solo konsertlər, yəni asan bir şeydir. Mən elə sizin... Valla, bilmirəm, siz necə saxlayırsınız. Bəh. Adam belə yemək görəndə bir neçə dənə salatı düzəlmək bacarıram. Valla. Bu badıncan salatı. Bəli. Xiyar pomidor. Bu, bəli, çoban salatımızdır. Yaxşı, deyim də, sual nəydi, yemək gördüm, hər şey yedim. 5 gün ərzində əsas mənə olmaq. Mən eyni yerdə təhsil almam, sizin də oxuduğunuz. Bu da paytaxt salatıdır, özdəki belə qafqazvari, nar. Hə, salamat odur, şirindir. Buyurun, tamam eləyin. Sual yaddan çıxdı, mən verim başqasını. Yemək qəşəyində, amma sual yaddan çıxmadı. Mən aktoram təhsilimə görə, aldığım bilgilərə görə, bacarıqlara görə mən aktoram. Aktor da eyni tamaşanı 30 gündə oynayır
bir ildə oynayır. Düzdür. Solo tamaşalarda belə aktyorlarımız və ya müğənnilərimiz 3 saat dalbadal, 3 saatın deyə 2 saatını oxumurlar. İstirahət edirlər. Misal üçün, hansı bir operaya gedirik, tərəf müqabilə oxuyur, ayrı bir 5 dəqiqədir. O 5 dəqiqə ərzində mən istirahət edirəm. Sonra mən oxuyuram 5-6 dəqiqə mənim arayam, mənim tərəf müqabiləm istirahət edir. Solo konsertdə elə bir şey yoxdur. Mən görməmişəm ona görə. Mən sənətimi çox sevirəm. Mənə elə gəlir ki, istənilən sənətdə əgər görməmişsənsə sözün yaxşı mənasında. Uğur sənlədir. Yo, əgər ki, sən ayağı ayağının üstünə qoyub dedin ki, burada mənəm Bağdatda kör xəlifə heç nə alınmayacaq. Bişirlər, bişirlər. Bir tövsiyə edeyim. Mayonezi evdə eləməkdən asan bir şey yoxdur. Çox asandır. Bəli. Özünüz evdə mayonez düzəldin, qat-qat taxta olacaq. Təşəkkür edirəm sizə. Bir gün dəvət edin, mən sizin üçün mayonez hazırlayacağım. Redaktorumuz, Faik müəllim gəlməsə şəxsən gedəcəm evlərinə. Gəlməsəm də özüm öz əlimlə hazırladığımı mayonezi göndərəcəm. Aha, gəlməyin. Bax, deyirəm, özüm gedəcək, deyir, göndərəcəm. Qonaq gəlin, amma kamerasız gəl. Mən evdə doğrudan kamera sevmirəm. Tamam, siz də biraz indi qızara-qızara da deyəcəm. Biz bu bayram günü özümə əziyyət vermək istəmədim təbii ki. Məhz bu təamları bizə Köşəm restoranı göndərib. Onun üçün də təşəkkür edirik. Datdı da, amma siz saxtakarsınız. Bugün panoqramla ilə gəlib. Mən panoqramdayam. Bir adətən özünüz hazırlayırsınız. Bəli, bəli. Bütün yeməkləri müəllim özü hazırlayır. Çox maraqlı bir şeydir, bir söz deyim. Hamımız analarımızın bişirdiyi, hazırladığı yemək üçün sino gedirik. Amma dünyanın ən xod gedən indiki ifadələrdən istifadə edir. Aşpazları kişilərdir. Çox maraqlı bir ziddiyyətdir. Belə 5 ulduzlu Michelin ulduzları var. O deyilir, əlinin dozu, əl dozu səhvəti var. Onu kişilər hazırlayır, bütün restoranlarda. Amma harada söhbət düşdü, deyir ki, yox, mamamın hazırladır yeməkdir. Mama sevgi ilə hazır edir. Mama hazırlayanda Faiqin öz sevgisini ora qatır, nə bilim, Cavidin öz sevgisini, yəni bütün uşaqların adına uyğun sevgi qatır da, o ona irəli. Faiq bəy, mən belə deyim, özümü anlayandan sizin ifanlarınızla böyümüşsəm. Qocaqdır elə be. 24 yaşı keçir. Bu 2 gün bundan əvvə oldu da. 47 oldu. 20. Dərs alır 47 yaşı. Mən gedim də bəlkə mən burdan 22 yaşım var. 22 yaşım var. Doğrudan. Hə, yəni. Ay, yəqin saqqal və köklüyünüz. 52 yaş vermək olar ha, Faiq bəy. Yox, 52. Mənim 33 yaşım var. Siz əsl yaşınıza oxşayırsınız. Sizi təqribən 28 yaş. Aha. Gözə gəlməyəcəksiniz. Gözə gəlməyəcəksiniz. Faiq bəy. Hacım. Deməli, dünyanı dərk eləyəndən məni görmüşsünüz. Bəli, bəli. Belə deyək, səhnələrdə gördüyümüz show biznes ulduzlarından birisiniz və hər zaman da yeniliklərlə seçilmişsiniz. Hər zaman həqiqətən də ilk nələr olubsa bu sənət aləmində sizin adınızla bağlamaq olar. Ümumiyyətlə, bu yol seçmək. Sizin show biznesdə özünüzə məxsus bir iz bıraxmışsınız da, belə deyək, öz cığırınız var. Bu yeni müğənnilər, ümumiyyətlə bu ad qazanmaq üçün, eləmək üçün sizin bu çəkdiyiniz cığırdan mı istifadə eləməlidir, bir nümunə kimi baxmalıdır, yoxsa onların özlərinin bir yolu olmalıdır? Birisi Hüseyin, bizim sənətimiz fərdi sənətdir. Düzdür, bizdə də kollektiv sənət var, misal üçün xor. Bəli. Ya, misal üçün, futbol kollektiv sənətdir, hə? Amma basketbolda kollektiv. Komanda şəkildə. Ox atma təkdir. Biz də ona bənzəyir. Ona görə hər özü üçün öz yol seçir. Amma müəyyən mənada bizim nəsildən sonra gələn nəsillər üçün biz yol açmışıq. Bir çox maniələri götürmüşük aradan. Siz çətin dövrə. Sərbəst geyim, sərbəst hərəkət, düzdür, xalqın adətlərini qorumaq şərti ilə, heç kimin heysiyyatına toxunmamaq şərti ilə, yəni qabartmaq, türklər demiş, abartmaq kimi məsələlər kənarda durmalı. Amma yollar açılıb. Misal üçün, mən səhnəyə gələndə, səhnədə hərəkət edən məndən öncə bir Müslim Maqamayev idi, bir Mirzə Babayev idi, bir də Polad Bülbüloğlu idi. Qalanları klassik ifa və klassik səhnə hərəkətlərindən istifadə edirdilər. Biraz bu qəribə gəlirdi. İndi istənilən müğənni, əgər onun canında varsa, əgər, misal üçün, seçdiyi musiqi janrı onu tələb edirsə, hərəkət edə bilər səhnədə, heç kim də ona bir irad bildirmir. Yenilər, mən necə ki, öz yolumdan gəlmişim. Düzdür, mənim görüb sevdiyim, pərəstiş etdiyim bizim sənətkarlarımız olub. Yəqin, cavanlar da kimisə, ya bizdən nəsildən, ya bizdən daha böyük nəsildən kimisə özün üçün bir
mənəvi kumir seçib, deyir ki, mən də bu uğuru qazanacaq. Yəqin o var, amma insan nə qədər ki, özgərinin yolu ilə getsə, bizə müəllimlərimiz çox maraqlı bir şey deyirdilər universitetdə. Deyirdilər ki, kopya nə qədər də mükəmməl olsa kopyadır. Bəli. Sürət. Orijinal ol, özün ol. Ümumiyyətlə, öz dəstə xəttin olmalıdır, ümumiyyətlə, hər bir şeydir, sənətdə, izlər, bütün işdə. Bilirsiniz, nə maraqlıdır Faiq bəy? Belə bayaqdan da düşünürəm, Faiq bəyin konsertlərdə etdiyi yeniliklər, nə bilim, yeni versiyalarda hansı ki görməmişdik, klipləri falan. Elə bir məqam varmı ki, elə bir nəsə varmı ki, Faiq bəy, o yeniliyi də eləyim deyir. Təbii var. Misal üçün, bunları öyrənmək istəyirik. Deyirlər ki, o əskər səskərdir ki, general olmaq istəmir. Misal üçün, mən xaricdə fəaliyyət göstərən müğənnilərin konsertlərinə baxanda görürəm ki, texniki baxımından nə qədər qabaqcıl texnologiyalardan istifadə olunur, nə qədər o mahnını, biz hamımız nağılbazıq, biz nağıl danışırıq. Səhnədə. Biz xəbərlər buraxılışı deyilik ki, həyat necə varsa elə əks etdirək. Biz onu biraz bəziyib düzüyürük və bunu daha yaxşı çatdırmaq üçün vasitələr var, audio-vizual vasitələr var da. Baxıram, deyirəm ki, kaş ki, bizdə də bax, belə bir səhnə olaydı, biz də bunu eləyə biləydi. Biz beynəlxalq müsabiqələrdə, Azərbaycanda keçirilən beynəlxalq tədbirlərdən, müsabiqələrdən mi, idman olsun ya mədəniyyət olsun, bunu göstəririk. Amma öz müğənnilərimiz çox az yararlana bilir, çünki bahadır. Bu, mənim arzum, bilmirəm. Belə bahadır deyəndə ki, axırıcı klipiniz də belə ucuz deyil, eşitdiyimizə görə. İndi də onu eləmişsiniz, onu da eləyin də, dayı. Baxın, tam səmiyyətlə danışacağım. Azərbaycanda yeganə müğənniyəm ki, konsert biletlərini almaq çox asandır. Misal üçün, sonuncu konsertimdə 20 manatdan 60 manata, 80 manata qədər idi biletlər. Bəli, bəli. Ondan öncə 10 manatdan 60 manata qədər. Yəni, hər kəsə çox uyğun münasib qiymətlər. Əgər mən istədiyim kimi konsert keçirsəm, mən məcbur olacam ki, bilet qiymətini qaldırım. Mən konserti elə fikirləşirəm ki, misal üçün, 60 manat nədir? Ayda 5 manat kənara qoymaqdır ki, mən ilin sonunda, Faiq Ağayev ilin sonunda konsert verim. İlin sonunda 60 manatımı verim, bəy balası kimi birinci sırada oturum, baxım ona. Əgər mən istədiyim eləsəm, çox bahaya gələcək. Çünki orada avadan var, hamısı. Maaşı ilə onu eləmək olur, təbii düz deyirsiniz. Yox, Faiq müəllim sağ olsun, bizi düşünür hər zaman. Heç kim bu dünyada, babası açıq deyil. Heç bir dünya ulduzu öz cibinin puluna konsert keçirmir. Bunun üçün prodüserlər var ki, sərmayə cəlb edirlər. Müxtəlif şirkətləri cəlb edirlər. Siz bilirsiniz ki, bir çox dünya şöhrətli müğənnilər, misal üçün, qazlı içkilər adını da çəkmirəm, sponsor olub, ya hansısa bir maşın modeli, maşın zavodu hətta sponsor olub, havadar olub. Tarixən belə gətirib ki, incəsənət heç vaxt havadarsız ötüşməyib. Bilmədiyimiz məqamları bizə demin, iqtisadi tərəfin qoyaq. Bir şey bəlkə bir mahanı gedək. Məmnuniyyətlə. Bir mahanı ye. Mən bura gələndə nədənsə fikirləşdim ki, mən bir o illərə də sizi qaytarım. Elə bir ovcumu inəmişdim ki, sizi mənə deyəcəyiz ki, mən dünyaya göz açanmanı sigarram. Mən 95-ci ildə ilk dəfə ifa etdiyim. Dönmə geri mahnısı var. Dönmə geri. Onun 2 il bundan öncə yeni aranjmanını etmişik. Qoy tamaşaçılarımız da dinləsin, baxsın, siz də dinləyin. Gəlin bu mahnı ilə 2018-də nə qədər uğursuzluğumuz var. Və ona get dönmə geri deyək. İşilər, sənə məni avam bilmə inandımsa bil ki inanmaram yenə acizliyimə kənardan baxıb gülmə get dönmə geri necə sevmişəm elə də unudaram xəyanətin içimdəki könül yaram qorxuram səni yenə də bağışlaram
maşallah. Elə bütün qəm kədər bu işıqlarla getsin. Amin, amin. Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday. Ad günün mübarək. Bravo. Teşəkkürlər. Happy birthday. Gəlin bu tərəfdə. Oha, bir də. Ad günün mübarək. Ad günün mübarək. Ad günün mübarək. Faik bəy. Ad günün mübarək. Bravo. Siz nə cəld adamsınız? Siz tortaz götürürəm, doktor. Allah düz eləyirəm. Mən elə bildim mənə qoyursunuz. Elə yox. Dedim sizdən. Vallahi küsəcəydim. Siz qalanın səsini götürün. Məbi sizinə ləzzət verdi. Üçümüz də mahnının sözlərini bilirdiniz. Bu mahnının sözlərini bilməmək olmaz. Həqiqətən də əsl sənətkar, əsl musiqi budur ki, illər keçsə də unudulmur və hər zaman da sevilir. Çox sağ olun. Mən də üzr istəyirəm. Aha, sən ayaqda qaldı. Vallahi mən bunu təmizləyim, rahat-rahat. Bütün hamısı mən yeyəcəm axı. Ha, ye. Mən şirniyyat yeyəm. Onu da mən hamısını yeyəcəm. Söz düşmüşkən, həqiqətən sizi təbrik edirik. Çox sağ olun. Yaşayın, yaradın, bizi sevindirin. Köhnə ilimizin belə dedək, qəmin, kədərin, get dönmə, gedişinlə məşğul ol, dönmə geri deyək. Necə operativ cəld insansınız. Bəs necə, bəs necə? Gəl kimi eləyim də. Deyir, tək əldən səs gəlməz. Bu nə eləyir, düz bayaqda, nə eləyir? Tək əldən səs gəlməz. Bişirlər, bişirlər. Bu arada Hacı xanıma da təşəkkür edirik. Sizin kimi, sizin kimi gözəl bir incəsənət xadimi, ümumiyyətlə, bir çox insanlara, ələ xüsus da yeni parlamaq istəyən insanlara nümunə olacaq bir insan yetişdirmişsiniz. Əllərinizdən öpürük, təşəkkür edirik. Çox sağ olun, Hacı xanım. Minnətdarım bunun üçün. Bu arada maşallahımız var. Biz də öpürük. Niyə görə danlayır? Nəyin üstündə siz həmişə danlanmısınız? Mən həmişə danlanardım yumurtanın üstündə. Deyirdilər, get kənd yumurtası al. Gedirdim, ağappaq yumurtadan xoşum gəlirdi. Mağazadan alıb gəlirdim. Danlayırdılar ki, bu nə danlanır? Üstü təmiz olurdu. Deyirdim. Deməli, mən sizə deyim, mənim əfsus uşaqlığım çox çətin vaxtlara düşüb, ətin, yağın talonla satılan vaxtları idi. Çörək almaq üçün indikilər bilmirlər bu çətinlikləri. Ona görə bugünümüzün qədrini də bilmirlər, əfsus, haşiyaya çıxdım. Çörək almaq üçün biz gecədən saat, səhər saat 4-dən gedib növbədə dururduq, saat 8-də də dərs başlayırdı. Gərək gedim, çörək alım, gələydim. Mən həmişə yaxşı ət alırdım. Həmişə yaxşı yağ alırdım. Bizim vaxtımızda iki cür yağ var idi. Bir ağ yağ idi 3 manat 20 qəpiyə. Bir də bahalı yağ idi 3 manat 60 qəpiyə sap-sarı yağ idi. Mənim o mənada danlanmağım olmayıb evdə. Mənim danlanmağım həmişə olub davranışımda. Mən məktəbi qızıl medalla bitirdiyimə baxmayaraq, mənim həmişə müəllimlərimin də iradı, valideynlərimin də iradı mənim davranışım idi. Mənim müəllimələrimizin birisi civə deyirdi. Çünki bir yerdə oturmurdum. Civə kimi, ora-bura. Mən ilk partada, ikinci cərgədə ilk partada otururdum, arxadakı partayla söhbət edirdim. Həmişə ona görə mənə nəsə bir pis qiymət yazardılar. Mamam məni ancaq ona görə danlaya bilərdi ki, mən hansısa işi yaxşı eləməyim. Hansısa tapşırılan işi və göstərilən eytimadı. Mən gəzməyi çox sevirdim. Mən evdən bıraxırlar bir saat, misal üçün gəzməyə, o da dərslər zaptarı bitirəndən sonra. Siz gəl çəkirsiniz. Bizim vaxtımızda vaxtla küçəyə bıraxırdılar. Vaxtında gəlməyəndə mənə deyirdi ki, bax, gələn dəfə səni gəzməyə bıraxmayacağım, çünki sən mənim etibarımı doğrultmadın. Bax, indiyənə kimi, 47 yaşım tamam oldu. Mən indiyənə kimi hansısa bir hərəkət edəndə, bax, əlimi ürəyimin üstündə qoyub tam səmimi deyirəm sizə. Mən fikirləşirəm ki, mama nə deyir? Bax, o var məndə. O gözəl ailə dəyərlərinin ənənəsidir. Amma mamam mənə çox maraqlı söz deyir ki, hər ailədə təbii ki, belə yüngül bari belə vurmaq vardır ki, bunu belə eləm. Deyir, sən özümü döydürmürdün. Deyirəm, niyə, neyin, yanında qalmam. Deyir, saxlayırdım mənə, deyirəm, amma deyən, mən nəyə düz eləməmişəm, başa sal gələndə feyləməyəm. Deyir, baxırdım sənə sifət və 15 kilo idi, yazığım gəldi sənə əl qaldırmağa. Özümü deyir, döydürmürdüm, bax belə idi. Döydürməsə də təşəkkür edirik. Yəni, vaxtında yaxşı ki, danlamışsınız ki, bu günlərim hər şeyi Faik bəy tam yeri yerində. Allahım da, indiyənə kimi ölçürəm, kim bana nə deyir?
Faiq müəllim, siz ümumiyyətlə çox yeniliklər eləmisiniz. Yəni, bu yeniliklərinizdən də biri mənim, səhv eləməmsə 2004-cü il olardı. 3D animasiyalı film. Bəli, bəli, 3D animasiyalı film. Bir hansı mahnı idi? Biləydin kaş, Eldar Mansur olmalısıydı. Biləy dolu sözlərimi ürəyin kaş, biləydin. O mahnını və onu mən gördüm. Yəni bizdə, yəni Azərbaycanda, mən səhv eləməmsə ilk dəfə idi. İndi mən sizə bir söz deyim. İlk əvvəl oxuduğum mahnının müəllifini deməliyəm. Bu haqsızlıq olar Göhər Həsənzadədir. Sözləri də musiqisi də dönmə geri mahnısı. 2003-cü ildə rəhmətli Şahin Zəkizadə rejissor mənə müraciət etdi ki, çox gözəl bir qrafistimiz var, Natiq adlı. Bunun da qrafik işləri beynəlxalq müsabiqə Amerikada zaten yer tutub. Gəlin bir sizə bir animasiya klipi eləyək. Şahin də o vaxta kimi mənə artıq bir klip çəkmişdi. Yadıstadısı gülü belə atıb gedirəm. Sən elə bilirdin, ölərəm sənsiz. Dedim Şahin, dil tapmışdı. Artıq o mənə rejissor kimi qani eləyirdi. Mən onu bir aktor kimi meydançada qani eləyirdim. Dedim, gəlin eləyək. Bir il, çünki o əllə çəkir. Yəni, kompüterdə amma kadr-kadr əllə çəkilir. Biz onu etdik. Bu nəinki Qafqazda, Orta Asiyada ilk 3D animasiyalı film idi. Üstündən 13 il keçdi, Azərbaycanda yenə çəkildi 2 klip. Amma onlar 2D-dir. 3D-dir. 3D səviyyəsində. 3D deyil. 14 il bundan qabaq etdiyim nailiyyət mənim üçün belə də o şanlı kitablar olur. Yəni belə desə o vaxtı şanlı kitabların vərəqlərindən birisi. Elədir. Faiq bəy, ümumiyyətlə səhnədə hər zaman öz intellektinizlə, savadınızla seçilmisiniz. Mən özüm də tibb universitetində dərs demişəm müəyyən vaxt, pasientlərlə oluram. Əfsuslar olsun ki, gənc nəsildə bu biraz azdır intellektual səviyyə. Belə bu yeni müğənnilərdə bunun aşağı olması, indi sizin səhnəyə görə deyirəm. Ümumiyyətlə gənclərdə bunun aşağı olması nə ilə bağlıdır? Çox mübahisəli bir şey deyəcəm. Bəlkə də jurnalistlər bütün bizim veriliş nə qədər gedir? Bir saat. Bir saat. Bir saatlıq söhbətimizi unudub ancaq bunu deyəcəklər. Artist müğənni vacib deyil ki, ağlı olsun. Artist müğənni gərək etdiyi işi düzgün icra etsin peşəkarcasına. İnsan olaraq, fərd olaraq, hə, ağıllı olsa daha yaxşı olar. Ağıllı olmalı müəllimlər, polislər, həkimlər. Həkimlər təbii. Həkimlər, bizim hərbçilər ağıllı olmalıdır. İntellekt fərdə bağlı bir şeydir. Bax, siz də sinifdə, misal üçün, sizdə 30 nəfər deyək ki, hamımızın ortamlama 30 nəfər sinif yoldaşlar. Onun oxuyan neçə nəfər olub? 5-6, əksəriyyəti qızlar. Oğlanlar çox nadir hallarda belə yaxşı oxuyan olurlar. O insanın özündə olmalıdır. Mən boyum balacaydı deyənə, balaca bu insanlar, bəstə bu insanlar, adətən hansısa başqa digər nailiyyətlə belə baz buratdı, sinif yoldaşının səviyyəsinə gətirməkdir. Biz daha çalışqanıq. Bax, o var bizdə. Mən bilirəm və anlayıram ki, uşaqlıqdan bugünmə kimi mən məşhur, bilmirəm, görkəmli basketbolçu olmayacaq. Mən bunu dərk edirəm. Amma mən başa düşürəm ki, misal üçün, mən sino getdiyim fən məktəbdə kimya idi. İndi siz bilərsiniz, mən məktəbdə Xomçinka ilə oxuyurdum. Orta ixtisas məktəbləri üçün, institut üçün nəzərdə tutulmuş dərsliyi. Mən məktəbdə, ali məktəb və ya orta ixtisas məktəbində öyrənilən dərsliyi ilə öyrənirdim. Sizdən yaxşı həkim olardı. Mənim birinci natamam təhsilim elə mənim. Amma natamam da, niyə belə elə düz edir? Getdim də, ürəyim çağırdı mənim incə sənətə. Amma düz eləmiz. Mən əslində mərcə daxil oldum. Mən məktəbi dediyim kimi zülmə davranım. Bunu amma yazacaqlar, bu mərk söhbətini yazacaqlar. Mənə evdə deyəndə ki, mən incəsənətə gedəcəm, mənim də bürcüm oğlaqdır, məndən bacarmaq yolu bir dənədir. Bir dənə yox, bacarmaq oldu ki, deyəsən ki, sən onu bacarmasan. Ha, necə onu, mən bacarmaram. Elə mənə dedilər ki, get, get incəsənət, orada ağıl lazımdır. Get, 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 sən tibb universitetinə daxil ola bilməzsən ki, imtihanlarda daxil olandır. 5 aldım, ondan qabaq 2 il mən hazırlıq kurslarına gedirdim. Tibb Universitetin nəzdində gənc təbib adlı hazırlıq kursları vardı. Oranı da əlaçılıqla bitirmişdim. Oranı əlaçılıqla bitirənlər indikilər bilməz. O vaxtı imtiyaz var idi, 30% imtiyazlılar. Hansılar ki, müsabiqədən kənar konkurs var idi. Bir yerə 100 nəfər, bir yerə 120 nəfər, 80 nəfər baxırdı, fakültəyə bağlıdı. Mən imtiyazlı 30%-li, bax, orada oxuyan bir insan kimi və hazırlıq kurslarını
əlaçılıqla bitirdim, məktəbi əlaçılıqla bitirdim, daxil oldum. Daxil oldum, oxudum, mərcə. Sonra gördüm, yoxu, mənim ürəyim məni başqa təbibliyə çağırır, oxumaq təbibliyə. Oxumaq, oxumaqdır, heç olmadı, səslə oxuyum. Getdim incəsənətə, bu barədə çoxlu danışmışam, mənlə yarım il evdə danışmadılar, baykot elədilər. Bizim dediniz, ailə canlıyıqda. Bizim ailəmizdə qəbul idi ki, biz hamımız bir masada yemək yerdik. Mənim üçün, o indi itlər üçün, pişiklər üçün qəşən qablar çıxdı. Evin ən pis qabında, mətbəxtdə mənə yemək qoyulurdu. Evdə vasitəçi var idi, xarici işlər naziri, mənim böyük qardaşım, kimi mənimlə ailə adından danışırdı, çünki atam anam mənimlə danışırdı. Rəsmi danışıqlar idi. Mən bir dənə böyük qardaşım mənimlə danışırdı, amma döylə-döylə deyir, dəmir polad olur. Bax, mən elə evin içində güclü təziqlər görə-görə mən sənətimi atmadım. Belə bir sualım var. Bilirik ki, Faiz mənim ümumiyyətlə mütaliə edən insandır. Bəli. Bugün, məsələ bax, günün bugünü. Kimi mütaliə edirsiniz? Əfsus, mən son 2 ildir çox az oxuyuram. Bilmirəm, həyatımın rejimi ilə mi bağlıdır, yoxsa rəqəmsal informasiya daha çoxdur, yəni mən internetə nəzərdə tuturam. Fiziki olaraq o qəşəng qoxusu var, kitabını açırsan, vərəqləyirsən. Çoxdan da kitab oxumuram. Son oxuduğum kitab Aqil Abbasın Dolu əsəridir. Onu oxumuşam, amma evdə məni 7 dənə kitab gözləyir. Mən xaricə gedəndə, əksərən mən rus çox oxuyuram kitabları. Mən harasa gedəndə kitab gətirirəm özümdən. Mənim bagajımın daha çox olmasının səbəbi, bagaja görə əlavə pul verməyimin səbəbi kitablarda adətən. Çünki kitablar da qalın-qalın. 7 kitab mənə gözləyir. Belə gözlərini martdıyıb mənə baxır ki, nə vaxtı mən onları oxuyacaq. Siz kitablar planlaşdırırsınız da, səni bu ayı oxuyacam, səni gələn ayı oxuyacam. Biz bir söz deyim sizə, Cavid. Mən eyni zamanda 2 kitab oxuya bilərəm. Necə? Bir kitab məni yorursa, misal üçün, mən istəməyə Salman Rüştinin kitabını oxumağa başladım. Çünki çox danışılırdı, çox bu kitab barəsində danışılırdı. Yar gecənin övladları, Diti Palumiçi, Pakistanın yaranması vaxtı, Hindistanın, Pakistanın ayrılması. Çox olduqca təhrikçi kitabdır və o məni yorurdu. Mənim daxili protestim var idi o kitabda, mən onu oxumaq istəmirdim. Spoiler eləyim, bəri başdan deyim, mənim həyatımda ilk və yenə dəfə oldu ki, mən kitabı atdım zibirxanaya. Zibir vədrəsindən. O qədər məni hiddətləndirdi orada yazılanlar. Mən paralel olaraq ikinci kitab oxuyuram ki, rahatlayım. Rahatlayım o kitab. Belə olar ki, mən kitab bıraxmır. Səhər saat 9-a kimi oxuyur, bax, sonuncu vərəqəsini bağlayıram, bir saat yatıb gedirəm iştahı üçün. Yəqin ki, o sevdiyiniz, dinlədiyiniz musiqilərdən, yəni həmin ifaçılardan da yəqin ki, haradasa azca da olsa yəqin ki... Fərqləndirdiyim. Fərqləndirdiyimiz yox, sevdiyimiz. Ki, məsəl üçün, qulaq asırsınız, mən məsəl üçün qulaq asırım. Gəlin, coğrafiyanı biz həll eləyək də. Azərbaycan yoxsa xaricə? Azərbaycan da olar, xaricədə olar. Mən misal üçün, mənim ad günümə anam mənim üçün 2 il bundan qabaq çox gözəl hədiyə elədi. Rubaba Muradovanın ifalarının toplusu. Nə oxuyubsa, mən Rubaba Muradova kimi ikinci belə xüsusi yanıqlıqla, ağrıyla ifa edən Leyli görməmişim. Mən onun Leylisini dinləyəndə mən ağlayıram. Bax, Rubaba Muradovanı çox sevirəm. Şövkət xanını çox sevirəm. Polad Bibioğlu çox sevirəm. Və sərhəddən kənarda kimi? Sərhəddən kənarda. Rusiyada, misal üçün, bizim yəqin dövr insanları daha çox belə meyli də Pugaçovan sənətləmişi sevmişim. Cavanları da dinləyirəm, indikiləri də dinləyirəm. Türkiyədə, misal üçün, Sezen Aksu dinləmişim. Bax, meraqlı, mənim sevdiyimi bəzən. Sarsıdır, siz ki, bədən qonşularımızla çox yaxındır. Tarkan sevirəm, yeni ifaçılar var ki... Sərhəd yoxdur da musiqi? Yox, yox, yox. Musiqi elə bir şeydir ki, mən misal üçün Koreyada çıxış edirdim. Biz getmişdik Koreya 2006-cı ildə. Koreya xalqının da səndəmə çox maraqlı xüsusiyyəti var. Onlarda əl çalmaq və çox fəal emosiya bildirmək ədəbsizlikdir. Hətta bizə konsert qabağı oranın Mədəniyyət Nazirliyinin nümayəndəsi bizi xəbərdar etdi ki, birdən gördünüz ki, az əl çalırlar, çox belə xəfif və xəsis reaksiya verirlərsə, anlayın ki, bu sizi sevməməkdən irəli gəlmir, bu belədir.
Yəni bizdə necə ki, misal üçün, böyüyün yanında semiçka çıtdam, əvvəllər çıtdamırlar, indi çıtdırlar. Semiçka çıtdamaz dərsi, qəri çəkməz dərsi. Onlarda da bax, düşdüm zala, mənə belə şey, mənə belə qadağı qoymalılar, çəpər qoymalılar. Babamı düşdüm zalın canına, bir də gördüm bunlar, əl çallar, oxuyurlar mənə. Mədəniyyət Nazirinin nümayəndəsi konsertdən sonra dedi ki, mən 30 neçə ildim bu sahədə çalışıram, mən bir dənə artist görməmişəm ki, zalı belə lərzəyə gəlirsəm. Musiqi dili. Onlar bilmirlər, Azərbaycan musiqi sərhət tanımır. Musiqi doğrudan sərhət tanımır. Bax bax, 2018-ci ili yaxşı günlərlə, pis günlərlə yola saldıq. İnşallah 2019-da nə gözləyirik? Bu mənim ilimdir, qaban ilidir. Və qaban bilirsiniz, ailə üçün qaban ili olduqca əlverişlidir. Çünki ailə sevərdi bu heyvan mifologiyaya görə, satirlərə görə. Çoxlu ruzi gələcək. Çoxlu dost canlı insanlar keyif çəkəcəklər, dostları ilə çox-çox yığışacaqlar, ailə büdcəsi çoxalacaq. Mən bunu bütün Azərbaycana arzulayıram ki, ailələrimiz möhkəm olsun, dostlarımızla, baxın, biz 28 il sonra, 27 il sonra sinif yoldaşlarımızla yığışdıq. 27 il görüşmürdü. 2 il bundan öncə İsraildən bir sinif yoldaşım gəldi və onun gəlməsi bizə təkan oldu ki, biz hamımız yığışaq. Yığışdıq. Dostlarla bir yerdə olaq, işləyək, çalışaq, müftəxorluqla heç nə olmayacaq bu həyatda. Bu xalqımızın doğrudan da elə bir xüsusiyyəti var ki, atalarımız vaxtında çox yaxşı deyib ki, halva-halva deməklə ağız şirin olmaz. Digər tərəfdən bizim nağıl qəhrəmanlarımız adətən neyin illər göydən üç almanın düşməsini gözləyir. Gözləməyin o üç almanı. İşləyin, çalışın və qazanın o almaları. Faiq bəy. Elə alma demişkən, sizlə vaxt o qədər sürətdə keçir ki, artıq pozitivsiniz. Göydən üç alma düşür, biri Məlikin hesabına, biri mənim, biri Cavidin hesabına. Nə oldu bə, mən nəyəm? Cavid o işə baxıb, bölüb verəcək. Bölüb verəcək. Həqiqətən təşəkkür edəm. Mən sizə minnətdir. Bir çeynimizə xoşbəxtlik quşu qonmuşdu. Bir neçə saatdən sonra 2019-a qədəm basacı. Bunun da vasitəçisi bizim Faiq bəy oldu. İndi bir mahanda oxusun, tam belə əhva ruhiyə ilə girək. Mən mahanını ifa etməzdən qabaq bir təşəkkürümü bildirim sizə. Buyurun. Sizin buraxılışlarınıza vaxtı-vaxtında yanı, mən o vaxtı yatıram, maço deməli. Baxa bilmirəm, daha sonra YouTube-dan baxıram. Və məndə maraq doğurdu ki, mənə Cavid təklif eləyəndə məndə maraq doğurdu ki, mən gedəcəm ora, mənə maraqlıdır və mən bu marağımda heç yanılmadım, çox pozitivsiz. Minnətdarım sizə dəvətinizə görə, əziz həmkarlarım, gəlin, burada doğrudan da ləzzət var, söhbət var, hörmət var, saygı var, zarafat var, hər şey var. Və bir daha yeni iliniz mübarək, hamınızı təbrik edirəm, Hüseyn, Məlik, Cavid, sizi, tamaşaçılarımızı və Azərbaycan, Dünya Azərbaycanlarının həmrəliyi günü münasibəti ilə təkrar təbrik edirəm. Bu rəsmi bayram olduğu ilə bərabər həm də çox böyük səmimiyyət tələb eləyən bir işdir həmrəy olmaq. Biz həmrəyik, siz də həmrəy olun. Sen
göz hayalımsan, severemden seni yeniden doğulsan. Ben senin hayatında filmler kimi, sen hayat nalımsan. Biz dünenin yadları, sevgi tarihinde bugünün doğması. Biz seninle ayrı can, ayrı bedende bir yüreğin vurması. Her değilen sözle oynasak uşak gibi, onda bizde bir şey alınmaz. Biz alovuk buzla oynasak uşak gibi, dualarımız kabul oynasak uşak gibi, onda bizde bir şey alınmaz. Biz alabuk buzla oynasak uşak gibi, dualarımız kabul olunmaz. Kişiler, kişiler, kişiler. Motor.